Xoş gördük. Dəyərlı Azərbaycanlılar, özüm haqqımda çox danışmaq ehtiyacı yoxdur. Nə iş görürəm, nə fəaliyyət göstərirəm, hamı bilir. Azərbaycan prezident ailəsi və ətrafındakı oğurların Azərbaycan xalqından oğurladıqları və xarici daşıdıqları sərvətləri aşkara çıxardıram, çəkirəm, göstərirəm, sənədlərlə sübut edirəm, insanların bilmədiklərini bildirirəm, gözlərini açıram və bu oğru ailəni və ətrafındakıları tənqid edirəm. Və bütün bunlara görə məni öldürmək istəyirlər. Zaman-zaman Azərbaycanın da Baş Prokurorluqda, Sabırcay rayon polis idarəsində cinayət işləri açıb, mənə axtarışa verib, Interpola verib, tutmağa çalışıblar, Almaniyada məhkəməyə verib, Azərbaycanı apartmağa çalışıblar, ovurlamağa çalışıblar, döyməyə, döydürdürməyə, öldürməyə çalışıblar və dünən də davam edirlər. Və indi yenə də bax bu anlarda, bax bu anda belə danışdığım zamanda belə Mənim e, öldürmək üçün killerlər göndəriblər. Yəni mən indi təfərruatı bəzi məsələlər üçün istintaq materialları olduğu üçün e, polislə yəni danışığım nəticəsində mənə yəni, qərara gəlinib ki, detallarını danışmayım. Amma ki, çox şeydən xəbərdaram. Mənə xəbərdar verilibdi. E, öldürmək istəyirlər. Yəni niyə də? Niyə öldürmək istəyirsiniz ki? Mən e, ümumiyyətlə nə edirəm ki mən? Öldürülməliyəmmi? Azərbaycanda məni Ə, ən səmərəli gəncliyimin və səmərəli vaxtımda elmlə məşğul olduğum, kitablar yazdığım Elmlər Akademiyasında Elmi işlə fəaliyyət göstərdim, bir zamanda nədir, nədir, bir müxalifətçi idim. Facebookda sadəcə tənqidi yazılar yazırdım. 100 nəfər, 500 nəfər oxuyurdu, oxumurdu. Bunları qıcıqlandırırdı. Məni işdən çıxartdılar. 2013-cü ildə sadəcə müxalifətçi idim. Sıradan bir müxalifətçi idim. İnsanların heç tanımadığı bir sıradan bir partiyaya üzvü idim. Məni Elmlar Akademiyasından işimdən çıxartdılar. Ən çox sevdiyim, ən, yəni həyatımı verməyə çalışdığım, gələcəyimi qurmağa çalışdığım Ə, yəni elm elimdən məni uzaqlaşdırdılar. Dilini, Azərbaycan da ərəb dilinə, Azərbaycan dilinə, Azərbaycan dilinə ərəb dilinə iç tərcümə lüğətlərini, lüğətlərini mən tərtib etmişəm. Bunu hər kəs də bilir, Azərbaycanlı ərəbşinaslar da bilir və s. onlar da bu çevrəni bilənlər də bir rəhmetli Vasim Məmmədəliyev bilirdi mənim kitabıma elmi ə, rəy yazmışdı, redaktor olmuşdu. Sonraşı bir kitabıma yapçı deputat belə İsa Həbibbəyli, indiki hazırki Elmlər Akademiyasının prezidenti mənim kitabıma, mənim kitabıma ön söz yazmışdı. Yəni bunlar özləri də bilirdi ki, mən hansı elmi potensialın sahibiyəm, amma müxalifətçi olduğum üçün məni Elmlər Akademiyasından qovdular. Sonra məni həbs etdilər Azərbaycanda, həbsdə yatdım. Sonra mənə ölkəmdən didərgin saldılar. Elmindən məni ən sevdiyim bir şeydən məni uzaqlaşdırdılar. İllərdir mən məşğul olmuram elimlə. İllərdir mən bunlarla məşğul oluram artıq. Bu oğurlarla vuruşuram. Vuruşmaqla məşğulam və məcburam. Çünki vətənin sərvətlərini oğurlayırlar və mən də özə bilməmişəm. Mənim də sərvətlərimi oğurlayıblar. Mənim də haqqlarımı oğurlayıblar. Haqqlarımı tap dabulayıblar. Yaşayışımı, gəncliyimi əlimdən alıblar, ölkəmi əlimdən alıblar, didərgin salıblar və deyirlər sus. Susmaq üçün də öldürməyə çalışırlar. Yenə məlumat verən bir tərəf. Mən e, bu məni öldürməyə çalışanlar e, ən sonda bu Dövlət Təhlükəsizlik Xidmətinin e, rəhbəri Əlin Ağayev barəsində çıxışlarım, araşdırmalarım və ən sonuncu da mən deyirlər ki, bu videodan sonra sən görəcəksən nə olacaqdı. Və sonradan da xəbərləri alıram ki, indi nələr edirlər. Və bu günlərdə bir xəbər aldım, məlumat aldım. Artıq gəzirlər. Artıq killerlərini göndəriblər. Yəni bunlar sadəcə məlumat deyil, e, kim deyim ki, hə, məlumatdır mən deyim, keçsin. Bildiyim şeylərdir. Mən dəqiq bilmədiyim bir şeyləri danışmıram. Belə emosional da çıxış etmərəm mən. Yəni gəliblər, gəzirlər, burdadırlar, e, axtarırlar e, və öldürəcəklər. Bir tərəfdən deyirlər ki, yox, mən yəni də dövlətin Gü özü güya İlham Əliyevin xəbəri yoxdur. İlham Əliyev bunu istəmir. İlham Əliyevin ümiyyətlə səndən nə işi var? E, yəni problemlər yaşamaq istəmir buna görə deyillər. Amma xeyr, görürəm axı, bilirəm axı. Mənim başımın altına yastıq qoyurlar. Bir-bir kanalları, başqa bir kanalları Əlin Ağiyevə deyir ki, sən niyə demirsən Kəseydi? Sən Qulandevin görərsən, Əlin Ağiyev, İlham Əliyev Qulandevin görərsən. Sən mənə heç nə deyə bilmərsən və s. və acığa düşüblər indi öldürməyə çalışırlar. Sən mənə, sən mənim sözümə bir şey deyə bilməsin. Sən mənim canımı ala bilərsən, əlbəttə ki, Allah Allah canı alır. Sadəcə sən bir vasitəçi ola bilərsən və vəsilə ola bilərsən. Sən qatil ola bilərsən, sən killer ola bilərsən. Nə istəyirsiniz məndən? Nə istəyirsiniz? Adam olun da, siz adam olmursunuz. Mən də danışıram. Siz haqqları tapdalayırsınız, mən də danışıram. Bəziləri deyirlər ki, bəs e, prezident ailəsinin vəsayəllərini Ə, nazirləri, məmurları, şeydi, söyənlər cəzalandırılmalıdır, öldürülməlidir. Mənim əvvəldə çıxışımı da demişəm mən, bir neçə əvvəlki çıxışlarımı demişəm. Mənim bir söyüş videomu qarşıya qoyun ki, qarşıya qoyun, birinin arvadına, birinin qızına söyüş töymüşəm. Nə bilim, üzr istirəm demişəm ki, yəni bu pozğundur, bu nə bilim nədir, yəni belə əxlaqi məsələdir demişəmsəm mən. Mən ümumiyyətlə birini sübut eləyin, videonu göstərin, mən çıxıb yerdim, mən təhqir etməmişəm. Alçatmağa alçatmışam. Hə, siz bu milləti alçaldırsınız, mən də sizi alçatmışam da. Mən də sizi alçatmışam. Amma kimisinin namusunun, kimisinin qeyrətinin əleyhində bir söz deməmişəm. Misal Narvadın belədir, sənin qızın belədir. Kimsə deyirsə, mənim maraqlı deyil, yo bu mənim işim deyil. Mən deməmişəm amma. Amma siz söyüşlərə layiqsiniz, bunu həqiqətə təsdiq etmişəm mən. Kimlərsə söyürsə, onların işinə qarışmıram mən. Amma siz məndən nə istəyirsiniz? Yəni demək istəyirəm ki, deyirlər ki, söyüş söyənə öldürərlər də. Baxın ah, mən söyüş demirəm, bu puç məsələdir. Bunlar yəni boş söhbətlərdir. Sadəcə öldür öldürəndən sonra və eyni zamanda öldürməyə haqq qazandıran qazandıran hakimiyyətin trollarının sözləridir. Mən bilirəm indi, mənə dəqiq məlumatlar gəlir çatır ki, səni öldürüb və öldürəndən sonra da bir kampaniyanı başlatmaq istərlər əleyhində. Güyəsən, nə bilim, e, yəni qadın və sair məsələlərlə, əxlaqi məsələlərlə məni gözdən salmaya çalışacaqlar, ölümümün üzərindən. Nə bilim, başqa şəxsi məsələləri ortaya çıxardacaqlar, və sair, nə bilim, nə iftira, nə böhtan atacaqlar. Nə bilim, nələri çıxardacaqlar guya? Yəni ölümündən sonra. Mən pulçdur, mən boş boşdur. Mə vecimə deyil heç nə. Öldürsəniz də bir şey nail ola bilməyəcəksiniz. Amma Maltalı jurnalistə öldürəndən sonra başınına nələr gəldi ha? Onun beş qatı gələcəkdi. Maltalı jurnalist hələ nə eləyirdi ki? Nə eləyirdi Maltalı jurnalist? Nə bir böyük, çox böyük bir işlərlə məşğul idi ki, o öləndən sonra bütün dünya skandal yarandı. Amma mən, amma mən mənim fəaliyyətim bütün dairələr bilir bütün Avropa bilir, Amerika bilir. Beynəhalq təşkilatlar, insan hüquqları təşkilatı, media təşkilatları. Siz mənim ölümündən nə edə edəcəksiniz ki? Nəyə çalışırsınız siz? Bu daha böyük bir skandal olacaqdı. Bu artıq Maltalı jurnalistin öldürülməsi, Maltanın Azərbaycan vəsait bilinmədi kimni, sadəcə bir neçəsi həbs olundu, ə, amma yenə də şübhəli qaldı. Azərbaycan tərəfim öldürübdü, Maltalı tərəfim öldürübtdi. İtaliya məhfinəsindən istifadə ediblər, kimlərdi və s. belə qaranlıq qaldı, getdi. Amma mənim bir düşmənim var, İlham Əliyev ailəsidir. Bunu hər kəs bilir. İngilis dilinə tərcümə olunan videoları da o artıq dünya bilir ki, ə, nədir, nə deyil. Yəni mənim ölümüm İlham Əliyevin tam boynunda olacaqdır. Prezident aparatının tam boynunda olacaqdır. Bunum istəyirsiniz. Nə lazımdır sizin? Sizdən mən nə istəyirəm ki? Haqq istəyirəm də, xalqın haqqını istəyirəm də sizdən. Mənə lazım deyiləm. Mən partiya üzv deyiləm, mən hökumətə gəlmək istəmirəm. Mən jurnalistəm, mən bloqerəm, mən tənqid edirəm, mən açıram, göstərərəm sənədlərlə, sübutlarla. Bunlar fərqlidir. Buna görə adamım öldürmək lazımdır. Bir də ha ola bilər bu mənim son videom olsun. Ola bilər son bu cür videom olsun amma eee yəni son videom deyərkən, yəni öldürəcəklər deyə ola bilər son videom olsun. Bunu yazın, xahiş eləyirəm. Mən Azərbaycan xalqının haqqını istədiyim üçün öldürüldüm, öldürüləcəm. Mən oğru hakimiyyəti tənqid etdiyim üçün öldürüldüm. Bax bu sözlərimi, bu videolarımı yazın. Xahiş edirəm. Ola bilər YouTube-nu bağlayarlar mən öyrəndikdən sonra başqa bir şey deyəllər. Onsuz da mən bütün tədarrükləri görmüşəm və əminəllər orada olacaqdır. Azad Sözün YouTube kanalı, Status TV YouTube kanalı, Operativ TV YouTube kanalı, Azad Sözün Facebook-u, TikTok-u, Instagram-ı, bunlar hamısı etibarlı əllərdə olacaqdır. Amma siz yenə də bilmək olmaz dünyanı, işini gələcəyini. Xahiş edirəm ki, bu videonu Endirin, telefonunuzda qalsın izləyənlər. Ölünümündən sonra yayarsınız. Mən Azərbaycan xalqının haqqını istədiyim üçün öldürüldüm. Və yayım paylaşın da çox insan izləsin. Bu oğrular bəki fikirlərindən daşınsınlar. Yəni onu bilin ki, məni gələrsiniz ola bilər ki, döyərsiniz, şikət edirsiniz, nə bilim nə qorxudarsınız və Bə fikriniz bəlkə Bu olar ki, bu sonradan öldürürəm məni. İnanın ki, məni öldürməsəniz siz sadəcə sağ buraxsınız. Sizin başınızda oynacacam mən. Bütün dünya başınızda oynacacaqdır. Mən hələlik e, qırmızı xətləri keçmələnd edirəm. Hansı ki, bəzi yəni qırmızı xətlər deyəndə mənim özümüm də prinsiplərimə uyğun olaraq qırmızı xətlərim var. Amma o xətləri keçəndən sonra va sizin halınız olacaqdır. Əli Nağıyev məndən yanıqlıdır. Kərim Həsunov yanıqlıdır. Bələr Əliyev yanıqlıdır. Adil Əliyev, Məhəmməd Əliyev yanıqlıdır. Səkarın komandası Rövənə Qabdulllayev ətrafındakılar yanıqlıdır. Ən başda isə İlham Əliyev çox böyük yanıqlıdır. Mənə xəbər veriblər ki, xəbər veriblər ki, öldürülməyini istəyirsən. Bir tərəfdən, amma başqa bir tərəfi güya deyirlər ki, e, yəni yox. Əslində belə bir fikri yoxdur İlham Əliyevin. Mənim bir düşmənim var, o da balıq başdan eylənən İlham Əliyevdir. Və Azad Söz kanalında bundan sonra, bundan sonra Əliyevin itfahını dağıdacaq fəaliyyət olacaqdı, görəcəksiniz. Artıq bunu fərqli bir formada baş, başlamışıq, başlayacağıq. Salamat qalın. Mən ölsəm də Azad Sözü yaşadım. Bir də ki, bildiyiniz kimi mənim itim var. Ə, yəni itimə öləndən sonra sahib çıxmaq istəyən insanlar varsa, əgər yəni belə dürüst səmim insanlar kiməsə onu da vəsiyyət edə bilərəm. Artıq bunun barəsində də düşünürəm. Əslində mən vəsiyyətimi yazmışam, amma itimi ora əlavə etməmişdim. Amma ə, itimi kiməsə də vəsiyyət edə bilərəm. Şirinidir və ə, ümumiyyətlə mən İnsanlardan uzun zamandakı uzaqlaşdığım üçün, çünki onlardan xəyanət gördüm, səlaqətsizlik gördüm və özümə Suna adlı dostumu dost seçdim, itim. Eee, budur. Sizə sadiq olacağam.